İran adlanan yer dağılır. Partilayacak, dağılacak. Ve orada da bilirsiniz ki sabahları dahi o dönem değil. Elə Dəbərcəyin bu Azərbaycanın güneyi sizi buradan çıxardacaq. Yəni demək ki özü qaçacaqlar. Hamısı o Azərbaycanlı olan bu millətə qatılacaq. Qalan qulanda gedəcək. Başlı çarəsində nə cür quracaqsa onu bilmirəm. Amma məsələ nədir? Sözün canı budur. Bunlar bütün Azərbaycandan qorxurlar. 50 milyonluq Azərbaycan qorxurlar. Bütün Türk dünyasından qorxurlar. Görürlər ki, o da Huriya deyir. Bu olur, bu gedir qabağa, gedir. Gün keçdikcən gedir. Bu günlərdə Türk dünyasının rəhbər, bu dövlətlər dahi var. Məsələ budur. Adı nədir? Zəngəzur məsələsində qardaş. Zəngəzur məsələsi təhsə Türk dünyasının, təhsə Naxçıvan deyir. Azərbaycanın güneyinə bir dənə işıq yol açılır. Azərbaycanın güneyi gündəlicə gəlir. Ondan özür istəyirəm. Zaur Qəriboğlu ilə siyasi reaksiya. Xoş gördük, dəyərli izləyicilər, əziz dostlar. Reaksiya TV-nin efirində siyasi reaksiya verilişinin növbəti canlı yayın buraxılışıdır. Hamınızı salamlayıram. Son günlər bilirsiniz ki, Ermənistanın Azərbaycan sərhədində törətdiyi təxribatdan sonra Azərbaycan ona cavab verib. Amma nədənsə İran fəallaşmağa başlayıb. Bugün rəisinin bir açıqlaması yayıldı ki, bizim üçün Ermənistanın təhlükəsizliyi önəmlidir, vacibdir. Daha sonra Telegram kanallarında yayılır ki, İran generallarını Ermənistana göndərib. İran nə oyun oynayır bu ərazidə? Nə istəyir? İranın dərdi nədir? İslam Cümhuriyyə deyib bir İslam ölkəsinə, bir İslam dinində olan insanlara qarşı qurduğu bu oyunların arxasında nə dayanır? Yaxın dəqiqələrdə mən xahiş etdim bir neçə gün öncə hörmətli deməli Güney Azərbaycan Demokratik Türk Birliyi və İstiqlalçılar Birliyinin başqanı Əjdər Tağızadədən ki, Əjdər bəy studiyamıza gəlib biz bu məsələləri birgə müzakirə edə bilərikmi? Və təşəkkür edirəm ki, Əjdər bəy gəldi və sizi bir daha Bakıda görməkdən xoşdur. Və Əjdər bəy, nə baş verir? İran nə oyun oynamaq istəyir? Təşəkkür edirəm, Zaur bəy, bilirsiniz, günləri sentyabrın, eylülün 15-idir. Və bu günləri Bakının daşnaqlardan, balışıbiklərdən təmizlənmə günüdür. Və bir tərəfdən də yenə də şəhidlərimiz var. Və şəhidlərimiz var və Tanrıdan onlara rahatlıq arzusu ilə diləyirik. Amin. Onların bu günləri, yəni 104 il bundan öncə nə hadisə baş veribsə bu gündə baş verir. Ancaq bizim bu günləri sevindirici haldır ki, bizim nəsildə, sizdə və gənclərimiz də Azərbaycan dövlətinin, Azərbaycan Cümhuriyyəti dövlətinin güclənməsini görür, dövlətin demək ki, hər tərəfli özünü müdafiə edib və bir tərəfdən də o bizim hamımızın inandığımız idamız və məfkurəmizə sadiq olaraq Türk millətinin bütövlükdə böyük yükünü Azərbaycan Cumhuriyyəti dövləti öz omuzunda daşıyır və o birisi tərəfdən Türkiyə Cumhuriyyətindən öncə demək olar ki, Sultanın dönəmində, Türkiyə Osmanlı dönəmində, o dönəmdə demək olar ki, tarixi məndən yaxşı bilirsiniz. Osmanlı dövlətinin çox pis durumda idi və belə də çıxartmışlar Avropanın xəstəsi filan, amma eləncə bir dönəmdə bütün Azərbaycanın, həm Azərbaycanın güneyini, həm Azərbaycanın quzeyini Osmanlı dövləti və Türk ordusu qoruyur. Yəni bildiyiniz kimi ki, Azərbaycanın güneyində birinci soyqırımı Asurlar, ermənilər, kürdlər və cirolar yapıblar. Bu da Fransız konsulluğunun, İngilistanın gözünün, İngilis konsulluğunun gözünün qabağında olub bu. Və Cumhuriyyətimizdən çıxarılan Taysonun İngilis dəstələrinin bunlar gözünün qabağında olub. Və onlar 150 min Türkiyə Azərbaycanın güneyində, Urmiya civarında öldürüblər və çox da böyük faciələrə əl atıblar. Və belə olub ki, az qalıb ki, o qulağı kəsik Andriyanı keçib arazı da gediblər orada ki, demək ki, üzdən raq demək erməni dövləti yaratsınlar. Silahlar da Rusdan qalmışdır, Ruslar verirdilər, birinci savaşdan qayıdırdılar. Amma belə bir halda Osmanlı dövləti, Ənvər Paşa, Nuri Paşa, Xəlil Paşa bir tərəfi Azərbaycanın güneyinə, Xoy şəhrinə gedir və
Doğrudan da Xoyda büyük bir demek ki ne deyisiz soyqırım yapacaktı ermeniler. Azerbaycan'ın güneyini kurtarırlar. O birisi tərəfdən Gəncə üzerinden Bakıya gələrək bu döyüşə axır belə bir gündə başkəndimizi qurtarırlar. Yəni Məhəmməd Əmin bəy Rəsulzadə demişkən cümhuriyyətimiz Bakısız ki, o çətin bir zada düşərdi və hər iki bütün Azərbaycanda doğrudan da Türkiyə Cumhuriyyəti dövləti sonradan da amma bu günləri bayaq söylədim. Gözəllici burdadır ki, bu günləri biz güclüyük. Bu günləri Türkiyə Cumhuriyyəti dövləti doğrudan da öz o ödəvini, öz misiyasını, öz öhdəlicini yerinə düz yetirir. Türk dünyası ilə bağlı və çox da güclü yetirir bu işi, yetirir. Yəni düzdür, NATO adı var, hər şey var, amma F-16 deyəndə bu Türkiyənin malı və bunun hər gəlib oturanda Gəncədə və dövlət başçımızda deyəndə F-16 oradadır. Lazım gəlsə qalxacaq. Və paşalarımızın bura gəlməsini siz də şahid ediniz. Bir də Rus kafalılara və Rus nə deyirsiniz düşüncədə olan bəzi adamlara paşalar gələndə hətta ordumuzun içində çalışırdılar ki, bir gərginlik yaratsınlar. Ay paşalar gəlir filan və dövlət də, yəni bu sistem də, bu dövlət də zaman zaman, yəni o sistemin özündə bir şey var da, dövlətin olanda dövlət özü hər zaman öz yarasını sağlayır. Bunları Əjdər bəy, bunları bilirik. Çox özür istəyirəm sizdən. Mən istəyirəm bax bu gün İranın Azərbaycan siyasətindən danışaq, Ermənistan sana dəstəyindən danışaq, oyunlarından danışaq. Bəli. Nədir bunların arxasında? Belə söhbət burdadır. Bəli. Yəni burada Türkiyə Cumhuriyyətinin, yəni siz son günlərdə Tehran rejiminin hər tərəfli Azərbaycana qarşı atak etməsi, hücuma keçməsi, amma Türkiyədən də Sayın Cumhurbaşqanı Erdoğanın, Sayın Hulusi Akar'ın və Türk ordusunun rəhbərləri və Türkiyə televiziyonlarına baxın debatlara. Gecənin sabaha kimi debatlar gedir. Hamısı Azərbaycanı dəstəkləyir. Dünyada beləncisi bir dünyada ki, erməninin bu fitnəsinin və bu oyunlarının yanında duranlar kimdir bəllidir. Yanında durub Fransa durub, yanında durub demək ki, bütün Tehran rejimi durub, hamı durub və burada təhsil Türkiyə Cumhuriyyəti dövləti bizim yanımızda dayanıb, Azərbaycan dövlətinin və ordumuzun kənarında yanında dayanıb. Evet. Amma burada nədən oldu deyirsən ki, yaxşı, bu Tehran rejimi, bu Fars dövlətçiliyi sənin dərdin nə? Dərdin nədir? Əgər doğrudan da güneydə olan hərəkatın, şərəkatdan qorxursansa, öhdəsindən gələ bilmirsənsə, işkəncələr, zindanlar, ondan sonra acdıq, ondan sonra naturasını, gölü, indi sən çıxıb deyirsən ki, gölü bilə-bilə qurdurmuşuq. Biz bunu illərdir deyirik, orada sən litiyom axtarırsan, orada demək ki, başqa şeylər çıxarırsa, təkcə duz söhbəti deyir. Litiyom deyəndə indi, demək ki, bu o üzlərin rəh dövlətin zirvəsində olan adamlar deyirlər ki, ekoloji ilə o məsul adam dövlətdə deyir ki, orada litiyom axtarırıq biz. Hətta qurursaq da xeyir olacaq. Bu xeyir gətirir. Nə xeyir gətirəcəksən? Burada 15 milyon türkü tarixi yurdundan, obasından didərgin salacaqsan. Azərbaycanı növbəti olaraq demək, bərbad edəcəksiniz. Ona görədir ki, Azərbaycanda gölü qurudursunuz, meşələri kəsirsiniz. Ondan sonra bunun yeraltı nəyi varsa misi, ondan sonra bakırı, qızılı talan edirsiniz. Ondan indi bəlli oldu və özləri də deyirlər indi ki, yəni buradan böyük bir insanlar mültəzi olacaq başqa yerə. Yəni bu günləri siz baxırsınız, görürsünüz. Aya bu Tehranı hətta Tehran Türk şəhəri olub deyə amma birdən-birə 7 milyon Azərbaycanlı demə Tehranda bir dəstəsi filan desən bunları kim səpələyib bu cür. Düzdür, bizim orada indi Qacar dövlətindən qalan bizim keçmiş dövlətlərimizdən qalan amma bir məsələ var. Bu yaxın tarixdə Azərbaycanda 96 sənə içində dəfələrlə Azərbaycanı boşaltdırıblar. 25%, 20% soyqırımlardan sonra filan. İndi də bunlar onsuz da Azərbaycanda bugünləri işsizlik var, fəlakət var, çörəyə möhtacdır millə. Bunu yalan demir ki, bu ajitatorluq deyil. Özləri də bilirlər. Təbrizdə, Ərdəbildə, Urumiyada, yəni insanlar işsizdirlər, iş yox, gənclik, gənclər var ki, iki dəfə universitet bitiribdir. Yaxşı, iş yoxdur, oturub evdə bu neyini yiyəcək? Ona görə də ya gərək edəcək sən açdığın yol olduğu üçün narkotika ilə məşğul ola, narkotika sata, ya gedə bəsicə ittilaatda bir tikə pul almaqla öz başqalarının işini görürlər. Əjdər bəy, təbii ki biz danışacağıq. Bizim öz Güney Azərbaycanın səsi verilişi var, bundan danışarıq. Mən yenə də deyirəm, mən istəyirəm ki, bugünkü siyasətindən niyə İran Ermənistanın yanında durur, rəisi deyir ki, bizim üçün Ermənistanın təhlükəsizliyi önəmlidir. Dünənləri Abdullahyan zəng eləyib bizim Xarici İşlər Nazirinə. Deyir ki, bizim... Bəy, bağışlı onu. Bura Livan deyir. Bura İraq da deyir. Bu da demək ki, siz çalışırsınız. Bura Suriyə deyir. Bəşar Əsəd deyir.
Belə deyil. O demək ki, adam da ki, yumruğu belə eləyə, dəmir yumruğu. Boşuna deyil. Yəni, ermənini siz demək ki, 30 ildir hər tərəfli, Rusda, Fransada, Tehranda, hamı dəstəkləyibsiniz, Amerikada dəstəkləyib, para da veribsiniz. Bu topraq bütövlü ki, bizi bir yandan hamız deyibsiniz. Amma hamınız demək ki, 30 ildə oturdubsunuz Minsk qrupu, ATƏT, ATƏM filan. Azərbaycanda bu dövlət bacarıb ki, hələ nə qədər demək ki, olmuş olsa belə 80% bu topraqları demək ki, savaşla əldə edir bu millət, bu dövlət və bunun ordusu. İndi isə çıxır Xameneyi, bu tribunada mən söyləmişəm, Xameneyi çıxır açıqcasına Türkiyə Cumhuriyyəti Dövlətinin prezidentinə deyir ki, protokolda olası bir şeydir, çıxır deyir ki, yox, oradan əgər demək ki, erməni ilə, demək ki, Zəngəzur yolu açılsa, oradan erməni ilə bizim minillik yolumuz. Harada minillik var? Sən özün haradan gəlibsən, malla çıxas. Hələ sən demək ki, haradan gəlibsən sən? Minillik haradan çıxdı bu doğru? Tarixdən danışırsan, nədən danışırsan sən? Ona görə də durub açıqcasına hədələyirsən bunu, demək ki, oradan Zəngəzurdan. Ondan sonra bizim də, demək ki, dövlət başçımız da deyir ki, ya Zəngəzur olacaq, ya da olacaq, ya xoşluq ona, yəni bir, tarixi topraqlarımızdır, bir, tarix evet. Uzandadır. Və burada kimsə gətirib səni bura, götürsün aparsın da, bəs onda Putin niyə imza atırdı o noyabrın 10-undakı, demək ki, o yazıya? Atmırdı da, onda tövsəz imzalayırdı. İndi məsələ budur, Tehran rejimində siz düz deyirsiniz, dərdinlə. Bir, sən evet. Nədən qorxursan burada? Azərbaycanda. Mən bunu bilmirəm. 30 ildir çalışırdınız ki, Azərbaycanı livan eləyəsiniz. Eləyə bilmədiniz ki. Mən də ödümə Gənciyə dururdum demək ki, zat yollayırdınız ki, 93-də demək ki, çalırdınız ki, kürəyinə filan kəsin ki, get qarışdır Azərbaycanı. Və yaxud demək ki, Azərbaycanda dəstələri altdan-altdan saman altına su yeridirdiniz. Elə indi də quyruqları hamısı bəllidir. Son aylarda da bəlli oldu. Eləyə bilmədiniz. Gəldi Rəfsəncani, dedi ki, gəlmiş bura, demək ki, bizdə demək ki, arabuluculuq eləyər. Nə oldu? Getdilər, demək ki, Şuşanı, Ardızı, Laçını, ondan filanı arabuluculuq eləyidilər. Yəni, hamısının bunları göz qabında. Bunlar şeytanın ağlına da gəlməyən nələr varsa, Azərbaycana qarşı bunu eləyiblər. Eləyiblər. İndi də Rusunan ələ veriblər ki, burada nədir? Sən istəyirsən buradan nə eləyəsən? Avropaya çıxasan, Qaradənizə çıxasan, çökə çıx da. Azərbaycandan kimsə nə deyir? Hələ demək ki, bizim yollarımız Astaradan çəkilməmişdən öncə bizim yollarımız sizin treylərlə, treylərin azaməşli çaxları altında aradan gediyor. Ruslan qalmış, o Sovetdən qalmış asfalt yollar. Azərbaycan dövləti gəlib yol çəkib. Sənlə deyək ki, dəmir yolu çəkək. Azərbaycan tərəfi Astaraya cəhək, öhdəricini yerinə yetirib. Sənə də deyir ki, Astaradan o tərəfə, Rəşidən o tərəfə, onun da pulunu mən verirəm, gəl çəkək. Eləmirsən. Və demək ki, buradan canın çıxır ki, Azərbaycan üzərindən, bayaq da siz söylədiniz ki, deyirsən müsəlmanam, deyirsən şiiyəm filan, Azərbaycanda deyir ki, hər şeyimiz qaydasında, sənin dərdin başqa bir şeydir. Ya mən misal üçün sən əgər fikirliysən ki, bura Əraq, İraq adına salasan, ya günlə salasan, burada kimsəni buyurasan, otur, dur filan, götürməz. Burada elə dəyir axı, burada getməz bu məsələ. Ona görə də yapışıbsan ermənidən, ermənini demək ki, atıbsan ortaya, dalına da əl salırsınız, gedir. Nə oldu ki, demək ki, sonuncu görüşdə, Brüsseldə görüşdən sonra, bu Paşinyan, demək ki, baxdı, gördü, demək ki, indi də şey, beynində şimdi tökür də şölə. Gördülər ki, da yol yoxdur, qaçaq yol yoxdur, Rusiyanın da o imkanı yoxdur indi bilir. Gəlcəyən siz yine başqa dərdə düşdünüz. Dərdə düşübsən, açıqcasına mən demirəm, siz asın Fars mətbuatını oxuyun. Bu İnqilab Qvardiyası ki, bugünləri Xameneyin də boğazı onların əlindədir. Dövlət olardı, hər şey onların əlindədir, barışıviklərin bir növü kimi. Onların əlindədir hər şey. Açıqcasına bugün deyir ki, onların demək ki, qəzetləri Cavanda, ondan sonra o birisi, hamısı birbaşa onlara bağlıdır. Onların tribunasının açıqcasına Azərbaycan dövlətini və Azərbaycanı hədələyirlər. Gəlin füza atağını ondan sonra Azərbaycan dövlətini ədəb eləyəyim filan elə belə yeşə rəsmi saytlarında. Rəsmi saytlarında mən əgər lazım olsaydı hamısının listasını yazıb gətirərəm. Ya demək ki, məsul olduğum təşkilatlar deyim, hamısı bunlar yalan deyirlər. Hamısı bunlar yazdılar, doldurublar və bir rəisini bu günləri, elə o gecə, Dayıs Rahazun gecə onlar aldılar. Paşinyan gecə yarısı. Bir yandan demək ki, bizim pusku qururlar bizim əskərlərimizə, bizim demək ki, gizirlərimizə, bizim çavuşlarımıza. O yandan da tez gecə yarısı Paşinyan götürüb rəisiyə ki, aman deyə işi qurmuşuq ki, yetirdi yerini. O da o yandan deyir ki, sən, biz də səni dəstəkləyirik. Axı adam, sən əvvəl bir soruş gör, nədir, nə olub deyir, soruşubsan bunu. O protokolda və demək ki, hu da hər nə deyə, dövlətlər arası. Deyirsən, heç olmasa, əgər bu erməni
cinayetkarından eşidirsən sən, heç olmasa Azərbaycana da bir dənə zəng asırdın deyək ey məsul adam. Nə baş verir orada? Ondan sonra bir mövqe qoyurdun. Amma o gecə ilə sən Paşinyan ilə danışırsan, amma sonrası gün hər şey asılandan sonra götürür onların demək ki, o xarici işlər naziri ki, heç kəs onun duasını oxur, heç bir zada qoymurlar. Götürür zəng asır Azərbaycanın xarici işlər nazirini hədələyir. Sərhədlər pozulsa, axı sənin sərhəd... Biri də çıxıb deyər ki, ay ağılsız, sənin hansı sərhədliyin pozulur burada? Hansı sərhəd? Harada sənin sərhəddin? Sənin dərdin nədir? Ona görə də məsələ buradadır, deysənə, onda torbada doğuşan var. Məsələ budur ki, buralar istəyirlər ki, burada demək ki, Yəməndə özləri demişkən, ondan Livanda, ondan sonra demək ki, Suriyədə, İraqda yerləri daralır, daraldıqca istəyirlər ki, Azərbaycana burada qorxular da budur. Birbaşa nə deyirlər? Yəni dünən İsrailə günkü xəbərləridir. Əgər demək ki, başqa bir qonşu ölkədən İsrail bizə əzad eləsə, aha, savaş keçsə, onlar sən demək ki, İsraili əgər istəyirsən, get İsraili tartusla burada. Get deyir zorla vur da. Get o da Suriyənin demək ki, Damaşqısına vur da. Hər gün bombardıman edir. Ondan sonra tələ deyək ki, Suriyədə heç. İraqda gücün çatmadı heç. Tartusda Rusun qulağının dibində. Rus oturub orada. İsrail gəlir, orada yerinə yeksan lambarlarınızda deyir də. Özü də dünənləri, Musadın başçısı deyək, bax, əgər sizin yandaş dəstələriniz, məsələn, Hizbullahdan, Hamasdan, filandan, onların əli ilə İsraildə bir iş görsəz, birbaşa İranı vuracaq. Niyə vuracaq? F-35-lər İsrailin ki, gedir İran adlanan yerdə o başa, gəlir bu başa. Və İran adlanan yerdə ağanın evinəcək, Xamenei'nin evinəcək, 30 min bunun qoruyucularının içindən keçirlər. Tayibi ki, Tayib, sipah ittilatın başçısıdır, yəni paralel, gizli dövlətin, demək ki, təhlükəsiz orqanın əsas işgəncəcəhanın başçısı o idi. Ona qədər gəlib Musad zad edib, onun mavinin də demək ki, ona işləyir. İsrail gəlib ki, xırtdəyizəcək, yağının evinəcək. Mən bunu demirəm ki, bunu İran adlanan yerdə öz üçüncüdə olan adamlar aşkar mətbuatınızda gedir. Gəlib onun içində gəlir, İsraillə davam vardırsa, buyur gedir, onu da gəlib de oturub demək ki, Ərəb ölkələrində, oturub körfəzdə, qulağızın dibində filan, dalı da çəkilmir sizdən. Amma indi Azərbaycana niyə xox gəlirsən? Azərbaycan məsələsi budur ki, Azərbaycan açıqcasına deyib, Azərbaycanın prezidenti deyir ki, bax pul vermişik, sizdən də silah almışıq, Cənubi Koreyadan da almışıq, Türkiyədən də, Rusiyadan da, hər yandan almışıq, pulumuz vardı vermişik və bir şey də var. Sən kimsən ki, misal üçün də, siz buradan demək ki, Azərbaycandan nə rəqabət edirsən, gec sat da, petrolu gec ayrı yerdə sat, hər yerə sata bilirsən, sat. Və yaxud demək ki, gözünüz gec, niyə Azərbaycandan, nədən bir də qorxurlar? Xanım von der Leyen durdu, gəldi bura, Avropa Birliği sizi hər gün, İsrail gün demək ki, çıxartdılar yenə də bir qərar ki, Tehran rejimi bu, bu, bu. Və hər şeydə məhkum edir. Amma von der Leyen durur, gəlir, rəisi cənab prezident, biz demək ki, qışda bu sıxıntıya məruz qalacaq, bu yanacaqda, sizin də borularınız ki, İtaliyadadır, heç olmasa bir 11 milyard kvadrat filan, Kuba, bağışlıq kvadrat, hə. Kuba bizə qaz, Azərbaycan prezidenti dedir ki, eləyərik, hətta eləyə bilərik, bu neyi qonşu ölkə, Türk dövlətlərindən bunu artıraq da. Bunlar bunu gördüyüzə, o günləri prezident çıxdı açıqcasına dedi ki, 20% gəlirimiz artıbdır, yəni hesab kitab var, sizdə ki, o şey yox, hamısını uğurlayırsınız. Məsələ budur ki, bunların hamısını görərək, Azərbaycan Cumhuriyyəti dövlətinin burada güclü bir demək ki, dövlətin güclənməsi və erməni də, erməni mən demirəm ki, sən dur nə qədər dəstəklər. Bu günləri Ermənistanda, deyək ki, İrəvanda yüzlənirək, qapbacanın, parlamanın qapbacasını sındırırdı. Paşinyan da deyək ki, mən bu kağıza qol çəkəcəyəm. Hər nədə yoxdur, deyək, asıq deyir, deyək, başqa yol yoxdur, buna qol çəkəcəyəm. Burada çəkməsin, geçsin demək ki, Səmərqəndə geçsin demək ki, yenə təzədən tüssün əl ayağına Azərbaycan prezidentini ya kimsələrin, ya qulağından tutsunlar desin belə. Çəkəcək bunu, sən eləsəz də, eləməsəz də, bunu eləyəcək. Amma qorxuz bundandır ki, burada Azərbaycanın quzeyində, bütün Azərbaycanın bir parçasında layiq, dünyəvi, sekular, modern bir dənə Azərbaycan Türk dövləti var. Və Türkiyə Cumhuriyyəti dövləti ilə ələnə Türk dünyasının başını çəkirlər. Sən gedirsən, asılırsan o Tacikistana, o Tacikistan da sənə dahi təmkin eləmir. Hər dəfə atırlar çöləyə ki, nə də gedirsiniz? İmkansızdır. Ona görə də burada, nə qədər burada demək ki, çalışarlar da, burada istəyirlər ki, bir dənə Azərbaycan dövlətinin ətrafında bir dənə nə deyilsə tor saxlayalar. Yox, tor cırılıbdır, imkansızdır. Və bunların sayın zarur bəy, məsələ budur. Bunların başqa bir qorxusu Azərbaycanın güneyindəndir. İndi onu davam eləyəcək. Mən tamaşaçılarımıza müraciət edirəm ki, İranın trolları burada yazırlar. Siz hamınız like edin, like edib paylaşın ki,
yayımımıza mani olabilmesinler. Bu yayım like çok önemli meseledir. Deməli bunların qorxusu Azərbaycanın güneyindendir. İran rejimi Elbette. Ona göre de deyir ki düşmənimin düşməni elə mənim dostum, dostum belə bir şey elə yanaşırlar da. Yaxşı bəs Əjdər bəy olmaz mıydı ki İran əgər həqiqətən də İslam Cumhuriyyəti olsaydı elə Azərbaycanın yanında durardı, Qarabağ məsələsində dəstək olardı. Azərbaycan axı İrana torpaq iddiası eləməyib heç vaxt dedi. Orada hansısa bir qüvvələri qaldırmayıb axı. Bugün İran sanki özü özü belə gecişir belə ki gəlin məni Bilirsiniz, belli səbəblərdən bizim dövlətimiz ən azı bu 30 ildə bir layal siyasəti aparıb Tehran rejiminə münasibətdə. Yəni kesilibdir. Hətta çox yerlərdə də demək ki, üstündən kesib. Hətta demək olar ki, bizim demək ki, əsrin müqaviləsində Azərbaycan deyib ki, gəl sənə də bir oradan bir faiz verək də, sən də gəl iştirak elə. Gəl otur, üstün arxasında adam kimi, sən Norveçdən əskik dəyirsən ki, gəl otur. Və yaxud bir zaman söhbətlər düşmüşdə ki, boruların getməsi filanı filanı. Tehran rejimi o zaman da bir dənə demək ki, xeyir verən bir fikirlər ortaya qoymadı. Yəni istəmirdi ki, Azərbaycan o blokadadan çıxsın, o Azərbaycanın petrolü dünyaya çıxsın filan eləsin filan sözüm yox. Azərbaycana qarşı birinci gündən bunların demək keçmiş tarixləri var. Bir gün, iki gün söhbəti deyir ki, birinci gündən bunlar demək ki, bu dövlətə, bu dövlətçilikə var. Elə birinci gündən başladı da bugün də yazırlar. Dövləti Baku, dövləti Baku, dövləti filanın Baku 17 şəhərimizdir, götürün qaydı. Belə bunun hamısı deyir, hamısı. Hələ deyirlər ki, Azərbaycan bir özüçlərindən yazır bunu. Durun, qutarın bu işi, gedin tutun da. Nəyi tutarsan, nə mənəm tutarsan, nə danışırsınız, hansı filandır. Yəni məsələ burdadır ki, bunların bugünkü, dünənki deyir. Bu demək ki, bu 100 ildir bunlar, niyə deyək, onda Azərbaycan Cumhuriyyəti dövləti açsın arşivləri göstərsin. Bizim Xarici İşlər Naziri Həsən Sovet dönəmindən açsın. Göstərsinlər ki, Tehran rejimi istər Pəhləvi sülaləsi dönəmində, istər ki, indiki rejimdə bunun göbəyini kəsən anti-türk, ziddi türk kəsib. Ziddi Azərbaycan kəsibdir hər zaman. Yəni, misal üçün, baxın görün də. Mən deyərəm ki, demək ki, Cənab Heydər Əliyev Moskvada olanda Cüneyliləri çağırırlar Rusiya ora ki, gəlin orada bir tədbir üçün filan Cüneylilər filan. Orada adamlar gedirlər, mən faktla bilirəm. Demək ki, Heydər Əliyev yanına ki, deyir ki, nə istəyir sizə, nə kömək eləyim, kömək eləyir, onu mən indi başqa söyləyir. Amma deyir ki, başqa nə deyir, bizə bir dənə icazat, gedək Bakıya, Bakını görək. Qoymurdular, Sovet ilə də belə razılaşdırmışdılar ki, buranı təzrid eləsinlər dünyadan, yaddan çıxarsınlar və başqa bir siyasət. Yəni, bunu davam etdirdilər, gəldi Azərbaycan, istiqlalını bərpa elədi, dövlət bərpa oldu və bunlar da baxdılar, gördülər, yox niyə? Açıqcasına, Zahir bəy, sən bir dənə teokratik, dalı qalmış, ondan sonra şavinist, irticaçı, dünya mən demirəm, terörist dövlətsən sən, mən demirəm, bunu dünya deyir. Deysən teröristsən, nüvə qıdalandırırsan, atom silahı, nüvə silahı qıdalandırırsan, millətlərə düşmansan, qeyri-demokratik dövlət deyirsən, azadlığa, demokrasiya, qadına, uşağa, millətlərə zidsən, bunlar sənin qulağın dibində İraqı o günə salıbsan, Suriyə ki elədir, o birisi, bu Taliban da ki yerində bəllidir, hər gün didişirsən. Öz, burada bir dənə qalıb adacığaz, ada bağışlı, onu üzr istəyirəm, ada qalıb, o da haradır, o adacığaz Ermənistandır, ada da Azərbaycandır. Erməni birdən-birə demək ki, sən onu demək ki, amuxtalaşdırıbsan. Amuxtalaşdırıbsan, çəkib aparırsan Tehranda, buna 24 aprel qoyursan, qondarma soyqırama izin verirsən, orada aparırsan, bu demək ki, bunlar cinayətkarları, Petrosyandan tutmuş, nə deyirsə, hər birisini aparırsan, quzaqlaşırsınız, öpüşürsünüz və de, hər zaman da deyirsən, dəstəkləyəcəyəm. Dəstəkləyirsiniz də. Demək ki, bunların hamısı bir tərəfə. Məsələ budur ki, bunların dərin siyasətində Azərbaycan Cümhuriyyəti dövlətini gözləri görəsi yoxdur. Dünənə kimin ki, demək ki, Türkiyə Cümhuriyyəti ilə də belədir. Elə bilirdilər ki, Cənab Erdoğan gəlib, açıqcasına Cənab Erdoğan deyib, mən müsəlmanam, inancılıyam, amma layiq dünyəvi dövlətin demək ki, başbakanı və prezidentiyəm, deyib. Bunlar əvvəl dedi, aha, yaxşı oldu, elə müsəlmandır, onda bizə, elə deyir, öz araba, bu Türkiyə Cumhuriyyəti dövlətidir. Və sonra gördülər ki, və son dəfə də gördülər ki, aha, day bu, 92 deyir. 92 deyir, Rəfsəncanı burada ola, ondan sonra çəkirəsiz ondan, Yağub Mahmedov aparasız ora, ondan Şuşa gedər, Lasın gedər filan. İndi o zaman deyir.
Gördüler ki o paşalar burada değil. Ondan sonra bu gelecek. Bunlar gün geçtiğinden özlerini buradan, buradan. Bir de en büyük korkular da bu nedir? Azerbaycan'ın güneyiydi. Bu günleri kimse istese de, istemese de. Bu da belədir ki, Azerbaycan Cumhuriyeti de öyledir. Bir. Dayoğlu ne deyiz size? Olaylar belə demək ki, orta zattan götürüb. Baxın görün son zamanlarda. Prezident açıqçasına söyleyin. Orada teröristleri yaparak barındırırsınız. 20 nəfər deydi. İndi 41 nəfər söhbəti 41 nəfər deyir. Barındırırsınız, sıxardın. İki, dayı Azərbaycan dövləti bunlar nə deyirsə, prezident deyilər demək. Sıxır deyir ki, Ermənistanda bizim işgal olmuş topraqlarımızda belə eləyibsiniz. Terörist yollayıbsınız, qaçaqçı göndəribsiniz, nakodikan. Türkiyə Cumhuriyyəti dövləti də Cənab Erdoğan getdi, Xamenei birbaşa fitva verdi. Ermənini dəstəkləyə, fitva deydi, ona fitva deyəndir. Evet. Türkiyə Cumhuriyyəti də bildi. Məsələ budur ki, Azərbaycanın güneyinin məsələsi, açıqca deyirəm, bizim güneyli qardaşlarımız da bilsinlər. Azərbaycan Cumhuriyyəti dövlətinin, Türkiyə Cumhuriyyəti dövlətinin, ha belə İsrailin, ha belə Avropanın indi siyasi proqramının demək adına içinə giribdir. Ancaq bu demək ki, Azərbaycan Cumhuriyyəti dövləti gəlib terörist göndərməyəcək ki, teröristini dəstəkləməyəcək ki, ya demək ki, darb səndən tapı toprağı iddiası eləməyəcək. Onun da demək ki, öz yolu var, gəlişmiş dünyada onun da yolu vardı. Ondan sonra bunların qorxusu nədəndir ki, ay demək ki, bizim demək, ay İsrail gələcək Azərbaycandan Tehran'a qarşı deyil. Onda. Her zaman deyirlər. Ay demədi qırıcız, sürücüz uçaqları göndərdilər. Ondan dronlar oradan qalxır bizə qarşı. Ondan filan ay bazası var burada İsrailin. Belə-belə sarsaqlama söz deyirlər. Amma nədir ki İran adlanan yerdə qardaşım, İran adlanan yerdə millətin çoxunluğu bu İsraillə düşmanlıq eləmir. Bu Azərbaycanın güneyində day deyir ki, mən nəyə İsraillə düşmanlıq eləyim? Bax, mən nəyə Yahudini mən qırım axı? Bir dənə İsrailin səfiri asıb bir dənə kitaba baxıb, düşdürər zilgilməyə bir kitab deyə asıb miniatura, ki, tarixin oxuyur filan. Deyə o dövrəzminin, Təbrizin nağılları. Bunu papa da baxır, dünya da baxıbdır. Adam da baxır, onu da gətirdiniz bir yerə yetirdiniz ki, İsrail səfiri ondan çıxır asıq deyir ki, bizim taleyimiz İsrail dövlətinin, İsraildəki millətin taleyi Azərbaycandakı millətin taleyinə eynidir. Mənafiyimiz bir yerə deyil, dəli olursunuz. Niyə? Sən onda demək ki, bugünlər durub ermənini dəstəkləyərsən, erməniyə demək ki, fit verərsən, sən kimsən deyirsən bugünləri? Durublar yazırlar ki, özləri gedəyindən sivini ki, tutayın, gedəyindən orada demək ki, öz barakatlarımızı qurayın. Elə bilir ki, ay bala, o Rus gəlib orada o yerləri yaratdı, o kontrol nöqtələrini yaratmışdı. Bəli. O sənə qatdı bəyanat verdi ki, Tehrandan bura teröristlər keçir. Ruslar verdi, mən verməmişəm ki. Bəli. Sən amma teröristin özüsən, gəlirsən. Ona görə də o yenə də mən söhbətin əsasına qayıdıram. Buların tam qorxusu Zahar bəy, tam qorxusu Azərbaycanın güneyindəndir. Biz nə qədər saçımızı, başımızı da yolaq ki, ay millət, bu Azərbaycanın güneyində böyük bir hərəkat var. Millət Azərbaycan türkü bu İran adlanan yerdə olan bu qondarma dövlətçilikdən imtina edir. Bunu canı ilə, həyatı ilə, sümücü ilə, qanı ilə bunu bilir. Şuur altında da bilir, bu gün də bilir. Day bunlar İslam adı ilə də gəldilər. Şah adı ilə, nəmnə ilə gəldilər, bərbəzə ilə millət bildi boşdur bunun içi. Bu günləri İslam adı ilə, Şia adı ilə gəlib. Bəy, bunlar pul verirlər, göstərirlər ki, hamı orada demək ki, sinə vurandı, aynən belə deyil. 86 milyon deyək ki, millətlər yaşayır. Orada. Aya doğrudan da 86 milyonun bu demək ki 4 milyonun 5 milyonun çıxardı. Xeyr. Məhəmməd Rıza da sonuncu padişah da getməmişdən 2 ay qabaq elə azadlıq stadionuna çıxmışdı. 100 min nəfər çıxırdı. Cavid Şah. Əgər xam adam olsaydı deyədi başağın gücünə baxın. Hər dövlət də pul da var. Demək ki bu işi eləyə bilər. Təşkilatlandırır. Deyir ki yığılın məmurlar. Nə oram? Hə? Ondan cəmaat deyir, qardaş görürsə belədir ya, hamısı da rejimizdir, elə deyil, İran adlanan yerdə. Tamaşaçılarımız like eləyib paylaşın, xahiş edirəm, like etməyi unutmayın. İran adlanan yerdə, millətlər, mən bunu tam əminliklə, Bəluç səni istəmir. Sən 4 ay, 6 ay içində 390 nəfər edam eləyibsən, 390 nəfəri asıbsan. Bu özlüğün qəzetlərində, özlüğün raportunda yələ, gizli nə qayırsan. Sən zindanlarda qadınlara demək ki, zorlayıbsan. Sənin küçədə demək ki, qızcığazın dünən baş, dünən deyirəm. Qızcığazın başına vırır, sənin pastarı qız demək ki, huşunu itirir filan eləyib aparırsa. Sən çevrəçiləri, ekoloji ilə məşğul olanları, o qadınları ki, mən demirəm, sənin zindanında olan şiə kimi tanınmış, Avustraliyada çağırdığınız xanım, şiə şünası çağırdınız, tutduz basdınız zindana, zindandan sonra çıxandan sonra, 2 ildən sonra, indi gedib Avustraliyada deyir ki, deyir o çevrəçi xanımlar var idi, çevrə qoruyucular xanımlar.
adamları. Onları o kadar zorlayıblar zindanlardaki. Bu ne Avustralya'dır? Bunu demek ki zindandan zengasanlar, gelenler deyirler, deyil o kanunların başına. Sen demek ki burada, bu İran adına yerde, bu milletler, bu insanlar senden el aman çekilirler. Zahir Bey, bu rejimin esas adamları var, esas mallalardan, təkir Xameneyi diyor abi. Açıqcasına deyirler, deyirler ki, bugünleri millet dinlen de, mezhepten de imtina edir. İmtina edir de, eğer İslam budursa. Bunu mallalar çıkıp deyirler. Mallalar hesabını ayırır buralardan. Evet. Yani sen demek ki orada çıkıpsan 21. əsrdə bir dana demek ki bir teokratik, bir dana din adına, bir dana tut, bas, balşeviklerden de pis. Ben indi yaxın dəqiqələrdə bir məlumat verəcəm. Onu efir rejissoru şəklini efirə yükləsin. Ondan sonra evet. Siz dəyərli izləyicilər yayımı mütləq like edib paylaşın ki daha çox şəxsə çata bilsin. Buyurun, davam edirik. Yaxın dəqiqələrdə Ermənistanın İranla bağlı bir xəbəri var. Onu mənə çatdıracağım. Bax. Bəli, budur. İndi onu çatdıracaq. Bəli, məsələ buradadır ki, əgər doğrudan da demək ki, əlləriniz ağrımasın. Yəni, bizim cümhuriyyətdə axır cəmaat biri də ağızlarından suyu yerə töküb, ağızları açılmalıdır ki, bizim dövlət, millət, ölkə mənafiyimiz və Türk dünyasının, Türk millətinin mənafiyini özəlliklə 40 milyondan artıq İran adlanan yerdə Türkü və Azərbaycan Türkü və başqa əsarətdə olan millətlərin də mənafiyini və onların demək ki, güzəranını ki, nəzərə alaraq bu respublikada da bizim jurnalistikamız büdünənki, büyükü jurnalistika dəyir axı. Və ya siyasətçilərimiz və ya partiya baş. Buyursunlar gəlsinlər, internet də var, hamısının da var. Açsınlar, onda oturalım, bir dəyirmi masada Tehran rejiminin nəyi varsa çıxardayın masa üstə. Ne eləyibsən, ne eləyirlərsən çıxardan. Sən bir bayaq siz burada buyurdunuz ki, rəisi. Rəisi ben bu cumhuriyyətdə, o qondarma seçkilər gedəndə, indi demək ki, o zaman benim dostum Əvəz Bəyin demək ki, verilişində. Danışanda Əvəz Bəy dedi ki, qalır da, kaset qalır. Dedi ki, əcdər, mən 10 dənə partiyanın məsullarına xəbər göndərdim ki, gəlin bu rəisi əhvalatında danışın. Heç biri danışmadı, deyil, bilmir, bizə daxil yox. Ha, bu cinayətkardır, mən zindandaydım bu orada adam öldürəndə axı. Ah, insaf da yaxşı şeydir, onda mən gələcəyim. Allah Əvəz Bəyin də qapısını açsın inşallah. Məsələ buradadır ki, adam demək ki, cinayətkardır. Ay bəy, bunun hətta demək əl altısının birinə tora düşdük İsveçdə. Ömrə sürə həbs veriblər Nuriyə. Ömrə sürə, özü də bir il mühakiməsi gedib bu adamın. Bunun özü minlərcə adamı öldürüb bu rəisi. Bu birbaşa demək ki, orada Xumeyninin birbaşa əmri ilə zindanda olanların, hökmü alanların, ondan bir adam var misal üçün 10 ildə oturub, 5 ildə oturub zindanda qutarır. Onları da hamısını, bunlar minlərcə adamı bir demək ki, qırdılar, döydülər, rəisi de onun biri idi. İndi bu günlər, əlan bu günlərin söhbətidir. Yəni rəisi durub burada demək ki, Paşinyana zəng açır ki, demək ki, sən belə elə, sən belə. Ay rəisi, sən istəyirsən əvvəl gedəsən Birləşmiş Millətlər Təşkilatının faiz sessiyasına. Səni ora qoymurlar. Viza vermir Amerika'ya deyirlər ki, ey Can Biden, buna viza vermə, bu cinayətkardır. İndi gör ki, et gör New York'da nə olacaq. Ondan deməli, deyirsən... mən bu məlumatı oxuyum, əzərbə sonra davam eləyək. Buyurun. Deməli. Ermənistan parlamentin sədri dəstəyə görə İrana təşəkkür edib. Alen Simonyan öz Twitter hesabında yazıb. Bu günlər Tehrana iyun səfərimi məmnunluq hissi ilə xatırlayıram. Mən dost İran dövlətinə və xalqına bu çətin vəziyyətdə Ermənistanın ərazi bütövlüyünü dəstəklədiyinə görə təşəkkür edirəm. Özü də fars dilində yazıb. Fikir verin. Maraqlıdır. Çətin gündə Ermənistan, İran Ermənistanı dəstəkləyir. Bəs bizim ərazi bütövlüyümüz arada qaldı. İndi məsələ burada ya siyasətçilər, ya jurnalistlər, ya dünyada olan liderlər. Savaş harda gedir? Bu Azərbaycanın həm tarixi, həm milli topraqlarında gedir. Yəni bizim vətəndə gedir. Azərbaycan dövləti gəlib sənə, hansı Amerika qəbul edər? Xeyr. İsveç qəbul edər? Xeyr. Deyər ki, gəl, biləyirsən nə var, sən burada teröristləri qoyubsan, 30 ildən də artıqdır, 100 ildir cinayət yapırsan, sənə 5 kilometrli yol verirəm, gəl, get hələ orada demək ki, Xankəndidə, mənlik olsaydı, o gecədə də, noyabrın gecəsi, sabahı da danışmışam, gərək boğazların qırırdıq, orada demək ki, Xankəndidə hamısı qaçmışdılar, orada can alırdı. İndi Azərbaycan dövləti məsullarından çıxır, deyir ki, dedi ki, orada qan tökülməsin, insani məsələ var idi. Amma demək buydu ki, yəni bunlar 25 min dənə sənin, demək ki, o zibil əskər deysən, teröristləri biz əsir alacaqdıq. Alırdı, bu da 2-2-4 idi.
Putin gəldi, sizin cadəbəçi bir adaşı deyir ki, qutarın gitsin, əsr alacaqlar. Düşmüşdür, sançimin təliyə yalvarırdır. Bunu mən demirəm ki. Bunu Paşinyan da getdi, dedi ki, 25 min dənə bizim saldı. Sən əgər Azərbaycanla savaşmırsansa, deyirsən ki, Ermənistan Azərbaycana qarşı savaşmır. Sənin əskərin, 30 min, 40 min sənin saldatın əskərin nə zəhri var? Mənim topraqlarımdan ağa ayırırdı. Ağdamdan ağa ayırırdı. Mən bu günləri hər bir Azərbaycanlı görəm, haralısan. Deyə Ağdamlıyam, Füzuli dənəm, ona Zəngilanlarım. Deyəm ki, gedib görübsən. Deyə özüm gedə bilməmişəm. Atam getdi, gəldi ki, evimizdən 2-3 dənə kərpiz qalıb. Bəli. Hamısı bir dənə deyil, dəmir də yox. Hər şeydir, filan. Yəni görürsə bir dənə salamat yer qoymayıblar. Siz talayıbsınız Ermənilə birlikdə. Və bu günləri Azərbaycan dövləti gəlib biz türklərin bir dənə bədbaxtlığı var. Toleranslıq, ürək yanmaq. Niyə baxın görün neçə gündür bizdə Azərbaycanda abu hava yarandı ki, bu zayvaqlar ipə sapa yatmağa başlayıblar. Bu Rüseldə göründü ki, dedi filan. Ona görə getdilər bu oyunu yaratdılar. Yəni, bunlara heç vaxt etibar yoxdur. Bəli. Yəni, bizim millət girdi, yaxşı, şükürlər ki, olsunlar bunların da. Ay, bunlar yaşamaq istəmirlər. Məsələ buradadır ki, bunları da demək ki, Tehran rejimi sənin xeyri və nədir ki, bu ermənini belə ay dəstəklədi filan. İstəyirsən, neyiniyəsən? İstəyirsən, nəyə saxlayasın? Özü var burada, lotu saxlayasın, filan eləyəsən. Bu getmir, burada getməyəcək. Özəlliklə, Qafqazlarda getməyəcək və Türk dünyası, Türk dövlətləri, Azərbaycan dövlətləri, sən kimə inanırsan burada? 4-5 dənə, nə bilim, salırsan ortaya, cəyənməyən salırlar. Getdim bir dənə oyun çıxartmışdın ki, Azərbaycanda Allaha qarşı əstəğfurullah nəmnə deyib. Tutmadı. Elə bilir o duada Parisdəki və yaxud Danmarkadakı o qəzetəsini, demək ki, qaraladız ondan sonra Həzrəti Məhəmmədə belə deyib. Azərbaycandır, burada olmadı. Azərbaycan demək ki, başdan sonra çıxdınız ki, burada kərimə dövləti yaradırıq. Kərimə dövləti yaradırdınız. Və belə bir şeyləri atırlar birinin ağzına. Burada da tutmur. Bunlar da gedəsindəyir. İndi Əjdər bəy, dünəndən biz müşahidə edirik ki, bizim şəhid dəfinlərində bu vaxta qədər olmayan şeylər müşahidə olunur. Dini şüarlar, mərsiyələr, sinə döymə, baş döymə. Burada da İranın 100%. Yəni bu günləri bəzi adamlar təəssüf olsun ki, bizim demək ki, o mübarək milli məclisimizdə bir adamlar gedib otururlar və demək ki, bu millətin vergisindən, bu millətin əməyindən maaş alırlar. Çıxırlar bir şeyləri deyirlər ki, qalırsan deyəsən ki, onun demək ki, o birisi qardaşı çıxıb deyirdi ki, ağa kömək elədi. Yəni nə ağası, nə danışırsan sən? Ağa kömək elədi demək ki, Qarabağda bizim 44 günlük vətən müharibəsində qalib gəldi filan. Boş-boş sözlər. Dinindən, məzhəbindən utanış olmasa, əgər inancılısansa. Ona görə də çığır o birisi qardaşlar deyir ki, yox, orada Həsən, Hüseyn deyənlərin hamısı da elə İran adına yeni tərəfdarıdır. Əlbəttə deyir. Əlbəttə gələrsən 2-3 dənə az yalavaz, 2-3 dənə qulağı tüylü, 2-3 dənə demək geri qalmışı taparsan, Tehran rejimdə eləncə şeyləri dəstlər, şeylədirsən, qərəşüvən salanlardır, salanların zadı ustadır. Yığışdırır, salır 4-5 nəfər də aparıb, yedizdiribdir, gətirir. Tehran rejiminə nə düşüb ki, gəlib Azərbaycanın demək ki, şəhərlərində kimsəyə toy evləmək. Azərbaycan kişisinin qiriyyəti çatır, gəlini də özü gətirər, xərcini də özü verər, xərci çatmazsa qonşuları bu millət ayan olar, yığıb verər. Sən kimsən gətirirsən, zat paylayırsan və demək ki, toy elətdirirsən, nə filan elətdirirsən. Amma bunlar heç biri tutmadı. Niyə? Azərbaycanda bir şey var. İstər Azərbaycanın, hamısını deyirəm, küllü bu dövlətdə, bunun mediyası, bunun siyasətçilər, ziyalı bir güclü potansiyel var burada. Bir dövlət var burada. Burada elə gözü bağlayıb, demək ki, elə deyil. Burada bir iddəni sən xəşlətdirərsən, amma ayıq gör. Yoxsa gəlib gedib sən şəhiddir, Kərbəla idi, Məhərrəm idi, oldu. Bu millətin də bir parçası, bir iddəsi. Çıxdılar demək ki, saxladılar. Bu o qədər. Amma sən gəlirsən ki, demək ki, Şuşada yollayırsan bir iddəni də ki, qaçın gedin orada, başlayın ki, biz nə deyirsiniz, İslam ordusuyuq, Əbəlfəz ordusuyuq, İmam Hüseyn ordusuyuq və yaxud biri şəhid olub. Xanım çıxır deyir ki, yana-yana, ürəyi yana-yana, gənci gedib deyir ki, ay bala, mənim uşağımın adı budur, Cəfərdir, Hüseyndir, uşağımın adını çəkmirsiniz. Ya Hüseyn, mən Hüseynə deyir, qurban olum. Amma daxlı yoxdur, uşağım şəhid olub. Bəli, İmam Hüseynin işi söhbəti bura və sən onu sən eləyibsən bunu. Bizim də, mən əminəm bura. Bizim də təhlükəsiz qüvvələrimiz, bizim də hüquq mühafizə orqanları bunları bilir. Tehran rejiminin burada dəfələrlə Azərbaycan dövləti əminliklə deyirəm bunu. Bu 30 sənə içində bunların fitnələrini çoxun üstünə asıb. Amma Azərbaycan dövləti qonşuluq münasibəti və yaxud Qarabağın demək ki, o Damokles qılıncı ki, başımız üstə idi, yavaşcalı ötürüb. Hətta zindanda olanları narkotik ilə, cinayət ilə, casusluqla tutulanları da bir türlü. Ya bəzi vaxtlar deyirlər, bəlkə güneylidir ondan, bəzi vaxt deyirlər, yavaşcalı prezidentin əffi ilə deyirlər, götürün zibilizi aparın.
Ama mesele budur. Bütün bunların bu komproları, bütün bunların mırdar emirlerinin yüzü burada asılıp, sizin odunuz asılıptır. Dahi burada ne Allah'ı haşlayabilirsiniz, ne imamı haşlayabilirsiniz. Bu millet dünyevisi milletti, azadlık sever milletti, işte demokrasi sever milletti. Sen gelirsen burada neyini yazsan? Gelirsen Azerbaycan'da bizim şehirlerde sigahana asırsan, o uğraşlı size düşer. Gedib siz məşəhətdə gətirirsiniz, herkes Şəlbəladan gəlib, İraqdan gəlib, ayağı orada mübarək topraqlara dəyibdir. Onu kim deyir? Xamenei'nin dəstəsindən olan Aləmül Huda deyir, rəisinin qaynatası deyir. Orada məşəhətdə asıblar, ofislər qoyublar ki, bir gecəlik, bir saatlik, bir illik, iki illik bununla. Özlə deyirsiniz, İraqdan gələnlərə bedava siğə olun biz qadınlara. Çünki Şəlbəla toprağından deyir. Bir dənədir, iki dənədir. Bunu özüzdən hamısı yazır, mətbuat hamısı gedir. Ona göre de burada bir tane iki tane diyor. Niye? Azerbaycan'da bunlar görürler ki, demek ki Azerbaycan'da bu vatandaşlar, biz demir ki Azerbaycan'da çetinlik yoktur. Ben de bir tane Avrupa'da yaşayan bir işim, Allah'tan istedim ki Azerbaycan'da her şey sehlensin. Her şey sehlensin. Ama köşüne gedende bilirsen ki burada cah demek ki Ermeni başını soğur, o yandan Rus başını soğur, bir yandan Fars başını soğur, bir yandan deyorsan ne oluyor burada size? Min dənə hərəsi bir oynasın. Amma bunlara rağmen bu dövlət 23 aylık, onun dövlət dahi deyil. Bunu dünyada tanıyır. Ne kadar deseler de Azerbaycan dövləti danışmağı da bacarır, savaşmağı da bacarır ve gün keçdikcə de bu dövlət genişlənməkdədir. Bugünler demek ki, sen ne kadar desen, ay bey, bugünler ne desin, gedə İslam dünyasına. Ha? Koşulmamaz demek ki, hərəkatının başında kimdir bugünleri? Cənab Prezident İlham Əliyev. İkinci dövlüsünüz. Yəni bu İslam dünyasında bu Azərbaycan Cumhuriyyəti dövlətinin bir çəkisi var ki, bilirlər də ki bu İslam dünyası da bilir ki, bu Ərəb dövlətləri də bilir ki, biz İsraillə alış-verişimiz də var. Nə oldu bu İsraillə Bəhreynin, Katarın, Əmaratın, Ummanın, ondan yeri gəlmişə indi Ərəbistanın da, Misrin, hamısının alış-verişi var. Yəni onlar ki, hətta bunlar gedirlər, hamısıyla da İsrail danışır. Ərəb Filistində oturan Ərəbin o nə deyilsə soğorta pulusunu, nə deyilsə o zat xərci o zat verir. Bax, İsrail bankaları verir. Sən gəlibsən yapışırsan Azərbaycanın yaxasından ki, sən İsraillə danışdın, oturur. Sənə nə? Bura İraq deyir, burada Azərbaycan dövləti də, maliki dövləti deyir. Sənə hesab mı verməliyik? Sən də erməni ilə oturmuşsan. Sən kimsən ki, demək durur, gəlirsən ki, yani yeri gələndə də onda belə olub. Gəldi da Azərbaycan Cumhuriyyətinin başkanı, başçı gəldi Kəlbəcərdə, bağışlar, Cəbrail daha. İki dənə ordu gətirmişdiniz. Elə bu tribundan dedi. Gəldi dur dedi, mən buradayım. Arxada İsrail də yoxdur ya. Bəli. Mən buradayım. Dedi, dostluq körpüsü. Və onda demirdiniz, 4 dənə füzə atacaqsınız. Hə? Attınız mı? Amma məsələ nədir? Sözün canı budur. Bunlar bütün Azərbaycandan qorxurlar. 50 milyonluq Azərbaycan qorxurlar. Bütün Türk dünyasından qorxurlar. Görürlər ki, o kadar Huriya deyir. Bu olur, bu gedir qabağa gedir, gün keçdikcə gedir. Bu günlərdə Türk dünyasının rəhbəri, bu dövlətlər dahi var. Kimsə çıxıb elə, Putin deyib ki, elə onlar biz bolşeviklər yaratmışdı, istəsək də tutarıq. O biri də öldü getdi Rusiyada, nə deyirsiniz, Zirnovski. Çıxıb dedi, ay Kırgızistan da bu günləri tutar, o sabah gəlir, oturuyordu. Elə bu günləri çıxdı, Qazaqistan da, Kırgızistan da dedi, qatıl get. KTM'de biz gəlib demək ki, orada sizə qoşulub Azərbaycana qarşı heç bir işlə görmərik, əməldə. Niyə? Hamısı birbaşa, bu günləri demək ki, Kırgızistan'da, Özbəkistan, ondan sonra Qazaqistan, Azərbaycan dövləti ilə, ondan sonra Türkiyə Cumhuriyyəti dövləti ilə gün keçdikcə münasibətlər dərinləşir. Gün keçdikcə dərinləşir. Və burada demək ki, Azərbaycan da buradan demək doğrudan da qızıl qapıdır, altın körpüdür. Bütün borulara, yollara filan və məsələ budur. Adı nədir? Zəngəzur məsələsində qardaş. Zəngəzur məsələsi təhsə Türk dünyasını, təhsə Naxçıvan deyiri. Azərbaycanın güneyinə bir dənə işıq yol açılır. Azərbaycanın güneyi gündəlicə gəlir. Ondan özür istəyirəm, güney Azərbaycandan yazırlar. Sayın Zaur müəllim və Sayın Əjdər müəllim sizi və tüm millətimizi Təbrizdən salamlayıram və Allahdan şəhidlərimizə rəhmət, ailələrinə səbir və qazilərimizə sağlıq diləyirəm. Təbriz. Eşq olsun Təbrizə, eşq olsun millətimizə. Buyurun. Yəni məsələ burada nədir? Bunların qorxusu Azərbaycanın güneyində olan var olan hərəkatda millətin orada durumunu bilirlər. Millət demək ki, bu İran adlanan yeri özləri də bilirlər. Özləri deyirlər açıqcasına. Onda belə gələn dəfə mən onda burada demək ki, sənədlərlə, sübutlarla, demək ki, bunların mətbuatında, bunlarla bir dənə onda çıxardıb gətirib burada düzərəm. Deyirəm bu saatda, bu tarixdə bu bunun mövqeyi budur, budur. Özləri də bilirlər ki, bu İran adlanan yer dağılacaq. Gəlib Azərbaycana cummaq, gedib İraqda fitnə yaratmaq, gedib
sırf Suriyada hərəmiyini qorumaq bahanəsi ilə oyun çıxmaq, Türkiyə Cumhuriyyəti dövlətinə daş atmaq, ondan sonra başqa yerlərdə fitnə və fücur yaratmaq yerinə gedim öz dərdinizlə çalxalanın. İran adlanan yer dağılır, partlayacaq, dağılacaq. Və orada da bilirsiniz ki, sabahları dahi o dönem deyil. Elə Dəbərcəyin bu Azərbaycanın güneyi sizi buradan çıxardacaq. Yəni demək ki, özü qaçacaqlar. Hamısı o Azərbaycanlı olan bu millətə qatılacaq. Qalan qulanda gedəcək. Başlı çarəsində nə cür quracaqsız onu bilmirəm. Hı. Məsələ buradadır. Zaur bəy, bugünlər deyirik göl, Azərbaycanda Urmiya gölünü qurudurlar. Hı. Azərbaycanlılar da bu məsələdən əl çəkmir. İndi amma, deyirsən su yoxdur, yalan deyirsən. Allah belini vursun, əgər iddia deyilsin. Və sən nəcür gedibsən, körfəzdən gedibsən, ərəb körfəzindən, adına qoyubsan, fars, bəzə bizdə Kənyan körfəzindən, Bəsrə körfəzindən, sən durub gedirsən, suyu çəkib gətiribsən, aparıbsan o səhralıqda, Lutda, ondan sonra Şəhdadda, göllər yaradıbsan, turist adı yaradıb, o quruluq səhra, çəkibsən boruları, şirin su edibsən, yəzdə verirsən. O demək ki, dənizin kənarında şor suyu şirinlədibsən, verirsən də demək ki, Yəzdə və Fars şəhərlərinə. Gəlibsən hələ Xəzərdən Simnana boru çəkirsən, aparırsan, suyu aparırsan. Bəl oldu, Azərbaycana gələndə quraqlıqdır, su yoxdur, filandır, qurudursan, lityum axtarırsan. Mən sizə bir sual vermək istəyirəm. Efendim? Son günlər çox müzakirə olunur ki, Xamneyi dünyasını dəyişib. Sizdə bu haqda hər hansısa bir məlumat varmı? Xamenei'nin prostat xərçəngi var, səratanı var. Dəfələrdə ölüm əyağına gedibdir. Ona görə də baxmayaraq ki, ağa çıxdı, bax, COVID başlarında dedi ki, bu Avropadakı dərmanları gətirməyin, bizim demək hüceyrələrimizi dəyişər, genimizi dəyişər filandır. Özü bütün dərmanı da davası, hətta gəlinəcə gedirlər Londra'da, Kanada'da hamısı müalicələr eləyib, orada gedirlər. Elə bu günlərdə, onların demək ki, Nazirlər Kabinetində söhbəti budur ki, gündəlik söhbəti, bu günün söhbəti, parlamanda da rəisinin kabineti, rəisinin demək ki, kabinəsində də söhbət bundan gedir ki, və bunlar ki, gedirlər, hamısı pulları da aparırlar orada, xəbəri orada, buradan gəlir nazir olub, uşaqları orada oturur filan eləyir. Dava dərmanı Xamenei, demək ki, bu İngiltərədən gətirirlər, orada xəstəxana qururlar Xamenei, Xumeyni dönəmindən. Demək ki, cəmaranda böyük bir dənə xəstəxana düzəldiblər. Əvvəl cəmaata demirdilər, özlərin öz adamı. Harada düzəldiblər? Cəmaranda, yəni o dağların dibində Xamenei, Xumeyni qalan yerdir. Özlərinə özəl demək ki, xəstəxanalar düzəldiblər. Orada da bilən, bunun demək ki, ömrü də bir yerə yetirib ki, 83 yaşı vardı bunun və dərin xəstəlikləri var. Neçə dəfə də ölüm ilə əlbəyaxı olubdur, filan olub. İndi çalışırlar ki, nə cür olmuş olsa dəyişsinlər ki, ya bilim ki, demək ki, indi bunun oğlu Muştabiya tezliklə başladılar bir dənə Ayətullah Allahın yer üzündə. Nişanəsi Muştabiya, dörd oğlundan birinə və yaxud demək ki, orada nə mənədir qurucular məclisi, onlar hamısı Xumeyninin demək ki, Xamenei'nin özünü atdığı oram demək ki, 90 yaş, 100 yaşındakı adam cənnəti, baxın görünür cənnətiyə. Bu haradan qaçıb gəlirdi bu, zıqqılı kuklalar kimi. Ona deyirlər ki, burada indi biz seçəcəyik, tez Xamenei'nin oğlun, o Mürüsen 13-13 ildir orada demək ki, həsrədə şeşmiş baş nazir qalır orada. Oradan xəbər göndərib evindən ki, ağay Xamenei oğlu qoymayasan ha yerinə. Hay düşdü bunlara. Yox, Konstitusiyada yoxdur filan, amma bunlar o qədər hayasız eləyənlər. Xamenei'ni ki, Rəfsəncanı fitnə ilə gətirdi orada başçı eləyəndə, Xamenei gəldi, çıxdı o tribuniya, kasetlər qalırdı. Həli. Çıxdı, dedi ki, kül olsun İslam dünyasının başına ki, mən kimi birisini istəyirsiniz buna demək ki, başçı seçir. Özü səsi qalırdı. Niyə elə dedi? Çünki özü özün bilirdi. Sən gedibsən sinemanı yandırdırıb 400 nəfəri şah dönəmində Reksi Abadani. Bu faktdır. Mən bunu hər dəfə də deyirəm. Qapıların bağlatdırdığı sinemanın sənin tapşırığını, sənin dəstən. Ona sən terror qruplarını əvvəldən başçılıq eləyibsən. Xumeyninin də yanına ki, sən adsız, sansız bir malla cığazdın. Tiryəkini də çəkirdin. Gətdilər yanında oturduğunda, orada sən niyə özünə yer tapdın? Ona görə ki, sənin gizli, qaranlıq, terrorçi dəstələrin vardı. O sinemaları da yandırdılar İran adlanan yerdə. Şahın murdar əməlləri, murdardan da murdarı çoxudur. Amma heç vaxt durub sinemaları yandırıb özünü laf abırsız etməzdi. Sinemaları yandırırdınız, lazım yerləri otlayırdınız. Ondan sonra Xamenei de onlara başçılıq edirdi. Sonra da ki, Məşəddən sağlara da dik gətirdilər, oturdular Xumeyni yanında və altdan da işin gətirdilər, oturdular orada. İndi bir adam özü gələndə deyir ki, kül İslam dünyasının başına ki, məni demək ki, bilirmiş, deyirmiş, əlindən bir şey gəlmir. Baxa görə ki, bunun dönəmində, bu 30 ildə İran adlanan yerdə siz bir dənə, çıxsın bir nəfər desin ki, İran adlanan yerdə özəlliklə bu 30 ildə, bunun dönəmində bir dənə normal iş görüblər. Bir dənə deyəndə bir dənəsini desinlər. Hansı sinifə, hansı dəstliyə, hansı qadına, hansı millətə, kimə, harada? Zindanlar abad olub, ondan sonra demək ki, Xumeyni belə eləyir,
İmpeder o peser. Vayek sayınımını keçirdi değerli izleyiciler. Sizce kim olacak Hamneyi'den sonra? Hayır, herkes olsun burada. Onu söyleyeyim. Yani Hamneyi özü geldi ki bu milletlerin, bu İran adlanan yerde olan bu milletlerin başına hansı gülü vurdu ki bunun oğlu gelsin. Bunun özü gelenden sonra Şii aleminde bu dedi beni kabul edin. Əraçı var idi, əraçıcı. Çıxdılar deyir ki, sən Ayetullah deyilsən. Tez de Ayetullah, bunun oğluna bu ayısı da tezbədən Ayetullah elədilir. Sən Ayetullah, dediler, sən mərcə, təqlid, mərcə ola bilməzsən. Şiyələr sənə təqlid etsinlər. Orada əraçı var idi, sonra belə çəkməsək. Sonra demək ki, Sistanı vardı Bəğdadda, İraqda, Nəcəfdə. Ondan sonra İran adlanan yerinin özündə mallalı. Bunların hamısını bir-bir bunlar başına əkdirər. Ağır gəldi bir yerə edir ki, hətta özü deyir, mən Ağay Rəfsəncani ilə 50 illik dostluğumuzum. Onun da başı yedi, başdılar suda boğdular. Müntəzirək ki, bunlar hamısı deyirlər ki, Xomeyni deyir ki, o mənim həyatımın demək ki, canıdır, cöhəridir. O müntəzirin başına bir oyun gətirdilər ki, axır getdi ki, mən qələt eləmişəm ki, fəqih usul idarəsini adını teorizə etmişəm Xomeyninin istəyi ilə. Amma səhv eləmişəm, müntəziri. Ağır da demək ki, orada öldü, həsrində öldü. Sözüm onda yox. Məsələ budur, bu günləri kimi qoyacaq? Rəisini qoyacaqlar. Hara çıxacaq? Hər yana çıxsalar az qalır ki, belə də getsə əgər, inanız, belə getsə əgər, demək ki, Avropada, azad dünyada o məhkəmələr onun üçün qurulacaq, inanız. Yəni cinayətləri o qədər aşkardır minlərcə və İsveçdəki o məhkəmədə bir ilisində gedən məhkəmədə hər şey açıldı. Və bunların diplomatları ki Belçikada da tutuldu, zindandadır, açıldı bunlar nə işlə? Mikonos məhkəməsində Almaniyadan Rəfsəncani, Xamenei bunlar axtarışa verildilər. Bunların hamısının kifayət qədər. Argentinada o mərkəzi partlatdılar, yahudiləri öldürdürdülər. Məhkəmələri vardı burada. Geniş-geniş bunların işləri var. Ona görə də kimi gətirsinlər? Kimdi orada gətirəcəklər? Kimi gətirəcəklər? Gətirəcəklər demək ki, Ələmin Hüdalını. Sizə mənə gəl, demək ki, Sayın Zahur bəy, mən sizə Ələmin Hüdalının 10 dənə danışığından 10 dənə desəm, desək ki, o ağlı başındadır. Yəni, deməli, mən istəyirəm biz bir şey bilək, sona yaxınlaşırıq artıq. İranda bir Azərbaycandan qaçıb getmiş bir terror təşkilatı var. Hüseyniyundur, nədir adı? Fatimiyun Hüseyniyun. Nəsə, belə bir təşkilatlardır. Onlar deyib ki, biz indi dünyasının həlak olanlar şəhid sayılmır. Fikir ver, bunların hərəkətinə bax. Sən Allahmısan, sən kimsən şəhid statusu verəsən ya verməyəsən? Siz İran adlanan yerdə apardınız 1 milyona verdiniz Səddamın əlinə, Rusun silahı ilə. Rusun, Səddamın silahları hamısı Rusunudur. O jeneratorlar ki, Səddam qoyurdu sua, siz də ki, xalta salırdınız gənclərin boğazına. Cavan uşaqdır, həyəcanlandırırsan, 4 dənə mahnı ilə, gecə ilə buraxırız o suların üzünə. Səddam da o başdan jeneratorları qoyurdu ona, Rus verən jeneratorlar. Hamını suda pişirirdi, ada Məcnun adalarında. 10 minlərcə, 100 minlərcə. Özü də sizin demək ki, əks uzumuzun tarixini, saatini öz üzüzdən xəbər verirdilər. İndi öz üzüzdən bilirsiniz kimlərdilər. Məsələ budur ki, verdiniz qırğına, onların demək ki, indi onların qalanlarına, ailələrinə, nə eləyibsiniz onlara? Hə? Nə eləyibsiniz? Və demək ki, şəhid deməklə, halva-halva deməklə olmur. O gün birinə baxıram ki, Xamneyi bir şəhidin evindədir, yəqin görmüşsünüz. Görmüşəm. Ana deyir ki, evin balacadır. Hə. O baxmışdı ona, deyir ki, şey, elə erməninin də evini o cür gedir, ondan sonra filan da gedir, helən şeylər o zat deyil. Dünyada millətlər, insanlar ayılıb var. Millətlər bilir. O da bugünləri, nə deyirsə, James Webb-di gedib 1 milyon yarım kilometrə yerdən uzaqdadır. Gedib bugünləri bizim demək ki, atıbları uzadı, 27 milyar kilometr gedib. Etay sənin sözləri bala buradır. Qəbul etmirlər, gedib. Millətlər ayrılıb, hər kəsin cibində o telefon var. Nə qədər istəyirsən onu bağlayasan, bacara bilmirsiniz. Hər oyun çıxardırsınız, bacara bilmirsiniz. İnsanlar bilirlər, başa düşürlər və Azərbaycanın güneyində də bu millət ayrılıb bilir. Bilir nədir? Özünü türk bilir. Haray haray türkəm deyir. İstiqlal deyir. Bağımsızlıq deyir. İstəyir ki, səni demək oradan ata. Hər şey adı ilə get, şah adı ilə, xalq mücahidin. Hər oyunu çıxarsınız, bu millət sizin mahiyyətinizi tanır. Azərbaycan Cumhuriyyəti dövlətinə bu absurddur. O da Cumhur Azərbaycan Cumhuriyyəti dövlətinə. Azərbaycan Cumhuriyyəti dövləti özünü qorumağı bacarır. Yəni demək ki, burada min dənə oyun çıxardasınız, gələsiniz. Mən öndə söylədim. Cənab prezidenti görəndə az qalır ki, ruhani də. Adı nədir? Əhməd Nəcad da. Mən bunların hamısını görmüşəm də. Rəisi də. Az qalırlar prezidentin ayaqqabısını yarayan. Çakərim, ağa nökərim, ağa filanım. Gedirlər, ona quduz olurlar. Deyirsən, bu nəcür oldu? Silahı, adam olar. Sizin nə?
Ona görə erməni xislətidir. Erməni ona görə də, ona görə də deyirlər ki, erməni də bizim millətdəndir, biz bir millətik, filanın filanın eyni xarakterdə, eyni mahiyyətdədirlər. Amma bu proqramın sonunda söyləyim, bəy, məsələ burdadır ki, Azərbaycan Cumhuriyyətində də, ölkəmizdə də, böyük Azərbaycanın azad olmuş bölgəsində də, millətimiz də bilir, dövlətimiz də, bizim insanlar da, siyasətçilərimiz də bilməlidirlər ki, bu Azərbaycan kuzeydə Cumhuriyyəti bərpa edəndən sonra Azərbaycanın güneyində millət bilir, bağımsızlığın dadını bilir, bugünləri Azərbaycanın güneyində siz baxın. Ələm bu gün demək ki, Cumhuriyyətdə belə görünmür. Amma mən baxıram, bütün otaqlar ki, odalar ki, açılır, Clubhouse-da ondan sonra başqa bütün o odaqlar ki, vardır. Hı. Hamısında bir teorikdə tamam, Xamenei desə ya deməsə, Azərbaycanda mənim demək ki, əskərim, mənim demək savuşum, mənim generalım, mənim polkovnikim şəhid döyür, heç zadı bağlamaz. O tayda millət Təbrizdə, Ərdəbildə, Urmiyada və küllü dünyada. Güneylilərin hamısı şəhidim deyir, əskərim deyir, dövlətim deyir. Ha, bə, biri də baxmıyor, biri də Azərbaycanda da vardı, biri də heç eşitmirlər də, istəmirlər də. Amma küllü güney deyir ki, bu savaş bizim savaşımızdır. Biz savaş, bu günləri Zəngəzurda, bizim günləri o yüksəklikləri ki, hamısı biz alırıq. Dağlara baxın, 2900 metr, 2500 metrə filan filan. O şəhidlərin qanı hədərə getməyib. Hər bir demək ki, şəhidə biz demək ki, topraq almışıq, öz topraqlarımızı, yüksəklikləri alırıq. Gözə gölü. Bu günləri o mənim əskərim göstərəndə ki, Gözə gölü orada ayağının altındadır. Onda biz sevinirik. Hər alınan bir addım Azərbaycanın güneyinə gedən, istiqlalımıza gedən bir yolun demək ki, açılmasıdır. Hər alınan bir təpə, bir dağ, bir demək ki, toprağımız bütün Azərbaycan gedən yolun hamarlanmasıdır. Bunlar onu bilirlər. Ondan qorxurlar. Niyə? Azərbaycanın güneyində 44 günlük özəlliklə savaşdan sonra bu dövlətin demək ki, göstərdici, bu millətin, bu ordunun şəcaəti Azərbaycanda elə bil ki, qaməti, beli əyilmiş bir milləti safaltdı. Durdu ayağa millət. Gördü hava, bu türk bunu yapa bilər, bu Azərbaycan bunu yapa bilər. Düzdür. Şallağını yeyib, zindanına gedir, işkəncəsinə gedir, deyir, nuşdur. Gedir zindanın qabağına, halayca oynaya, biz də gedirik, həbsə gedirik. Sənin işkəncəcə hova gedir və dalı da çəkilmir. Kimsə indiyə kimi İran adlanan yerdə və Azərbaycanın güneyində öz davasından vazgeçməyibdir. Və bu davada gedir. Əlbəttə, Tehran rejimi gözləyir ki, ay demək Azərbaycanın güneyində kimsə terror əməliyyatına əl ata filan elə deyil. Bu hərəkat milli hərəkatdır, çoxunluğun istədici hərəkatdır və yeri gələndə də bunu bu dəfə göstərəcək. Amma bunlar da istəyirlər, hay-küy yaradırlar, Azərbaycan dövləti, bax ha, bax buranı mən demək ki, təcridə salacaq, bura mənim malımdır, burada baxmayasam, burayla işin olmasın, ay Türkiyə Cumhuriyyəti dövləti, aman deyə, güneydə mən hər neyləsə, keçdi o dönem. Barışmışlar da, Ruslar da ona çalışdılar, 74 il çalışdılar, Azərbaycanın kuzeyini dünyadan təcrid eləsinlər, eləyə bildirərmi? Sən də çalışıbsan ki, 96 sənə içində bu Azərbaycanı məhv edib və təcrid edəsən dünyadan, gəlişmiş dünyadan, azad dünyadan, eləyə bilməyəcəksiniz. O Zəngəzur yolda açılacaq, bə gəlib demədiniz ki, gəlin müqavilə bağlayan, o yandan yola sağın, Azərbaycan dövləti dedi, eləyə, açın da, aç da, bəni açmırsan, nədən qorxursan? Açıbsan, aç da, o da elə o yolda açılsa, o da güney topraqlarından gedəcək. Elə sən deyən o Ermənistanda gəlib buradan keçə bilməz ki, onda sərhəd bozuntusu deyil. Bu onda nə olur? Yəni bunların dedikləri hamısı yalandır. Bizim sayın Zavur bəy. Güneydən yazırlar ki, biz güneylilər yalnız əlverişli zamanı gözləyirik. Biz pusqudayıq, bunu unutmayın. Bizim millət bireysin, ama mən sözünü dada deyim. Mən demirəm ki, ay demək ki, hansı filosof, hansı tarixçi, hansı xarici ölkələrdə, Amerikada filan da, harada nə görüb yuxusunda, nə görüb, odur. Bizim millət zar bəy, açıqcasına. Bizim millət durub deyir ki, yığılcağın bir yerə futbol olsun, musiqi olsun. Ondan sonra 10 milyonlarca büyünləri o otaqlarda açırlar, 10 milyonlarda. Mənim telefonu qoyub, baxın. 10 milyonlarda Azərbaycan türkçəsində, Azərbaycan musiqisini, zarafatları da, hər şeydə türkçəsinədir. Azərbaycan demək ki, dövlətini oxşamaqla və tərifləməklə gedir. 10 milyonlarca. Bunu da Tehran rejimi də bilir. Millətimiz lamba yeri gələndə, durun, vay bəy, bağışlarsa, dey, haray haray mən türkəm. Haray haray mən türkəm. Dey, canım qurban olsun Türkiyə dövlətinə. Türkiyə bayrağına canım qurban olsun. Azərbaycan dövlətinin bayrağını yazır bizim milli bayrağımızı. Ona görə də dey, canım qurban olsun bu dövlətə. Sənin qorxun bundandır. Bir dənə necə ki, Ukraynada Putin getdi, buynuzu soxdu ora, bir millət doğdu və savaşır da.
Şimdi kimseler sıkırdayacak. Hayır, dünya belədir ki, bu günleri Azerbaycan'ın güneyinde de bu millet savaşır. Adaletli savaşır. Demokrasi azadlığı uğrunda savaşır. Sosyal hayatının uğrunda savaşır. Ölüm demek ki kalın bir savaşı verir. Yüz illik bir savaşdır. Ve bunda da galip gelicek. Ve mesele de budur. Bunun da mənəvi dayağı, kimse istese de istemese de. Bunun da mənəvi dayağı, sabahları bunun sərhədleri açıq olacak. Türkiye ile de Azerbaycan'la. Mənəvi dayağı da bunun Türkiye Cumhuriyeti dövlətidir. Türk dövlətidir. Mənəvi dayağı bunun Azerbaycan Cumhuriyeti dövləti ve Türk dünyasıdır. Ona göre de bunlar bundan korkuları bundandır. Bugünler biz güclü durumda yok. Güclü durumda yok. Ona göre ermeni bundan artık da qımıldayar. Benim demek ki 70-80 tane əskerimi öldürür. Artık da iki katlısını verəcəklər. Toprağı da verəcəklər, onu da verəcəklər, Zəngəzur yolu da açılacaq və demək ki, belə duruma düşəcəklər ki, çünki hər iki tərəfdə başları, həm yuxarıda, Rusla, həm Farsda, hər iki tərəfdən evləri yıxılıbdır. Heç kəsə ümid eləməsinlər. Çox sağ olun, Əjdər bəy. Təşəkkür edirəm sizə. Belə dəyərli izləyicilər, daha bir canlı yayın buraxılışının sonuna gəlin. Telegramda bizi izləyin, Telegramda Reaksiya TV-ni izləyin. Yəni indi yayımlarımız bitsə də Telegram 24 saat çalışır və sizə dəqiq və səhih məlumatları çatdırır. Gəlin, nə olur olsun, hər şey Azərbaycan üçün, hər şey vətən üçün deyək, sağlıqla qalın.